Mənfur qonşularımızın vandallığı sayəsində bugün xarabalığı xatırladan bu məkanda 1980-ci ildən 1993-cü ilə kimi istisu kimi tanıdığımız mineral su doldurma zavodu fəaliyyət göstərib. Bəli, erməni işğalına qədər. İşğal dönəmindən sonra ermənilər bu müəssisədən iqtisadi səmərə götürmək əvəzinə məhz bu zavodu talan edib, partlatmaq qərarına gəliblər. Elə ərazidə görünən görüntülər də bunu bir daha sübut edir. 28 il əvvələ qədər müəssisədə sutkada 100 min litr mineral su istehsal olunaraq keçmiş Sovet İttifaqı ölkələrinə və dünya bazarına ixrac edilib. O zaman zavodda 3 növbədə olmaqla 200 işçi çalışıb. 88-ci ildən Kəlbəcər blokada şəraitində olduqda da zavod fəaliyyətini belə dayandırmadı. O vaxt ki, dəzgahlar gündə isti su, yəni 100 min istehsal olunurdu. İstisu mineral su doldurma zavodu Tərtər çayının sağ sahilində yerləşib, 3 mərtəbədən və qablaşdırma sexlərindən ibarət olub. Ermənilər zavodun binasını dağıtmazdan əvvəl burada talançılıq ediblər. Müəssisənin avadanlığını söküb Ermənistana daşıyıblar. Dünyaca məşhur olan Kəlbəcərimizin isti suyunun istehsal olunduğu bu viran qalmış müəssisədə diqqətimizi çəkən məqamlardan biri də odur ki, işğaldan əvvəl azərbaycanlıların işlədiyi və işlətdiyi bu məkanda məhz isti sular bu şüşə qablara qablaşdırılaraq ittifaq ölkələrinə, eləcə də dünya bazarlarına satışa çıxarılması təmin olunurdu. Ermənilər təkcə isti su zavodunu deyil, termal su mənbələrini də dağıdıblar. Bəzilərinin isə üstü betonla örtülüb. Hazırda olduğumuz ərazi Kəlbəcərin dünya şöhrətli isti suyunun mənbəyindəyik. Və Ermənistan tərəfi 28 il müddət ərzində bu əraziləri işğalda saxladığı dönəmdə isti suyun mənbəyini belə deyək, betonlamışlar və termal suyumuza öz zərər getirməyə çalışmışlar. Lakin 44 günlük vətən müharibəsindən sonra Kəlbəcərimiz öz azadlığına qovuşandan sonra bölgənin turizm potensialının inkişaf etdirilməsi, eləcə də bu termal suların mənbəyinin yenidən bərpa olunması istiqamətində işlərə start verilmişdir. Kəlbəcərin istisu bulaqları dünyaca məşhur olan Çexiyanın Karlovy Vary bulaqlarının suyundan daha keyfiyyətli hesab edilir. Hesablamalara görə mənbələrdən hər il 4 milyard litr həcmində mineral su axıb. Bunun da cəmi 22 milyon litrindən istifadə edilərək qablaşdırılıb. Kəlbəcərin məşhur mineral suları yenidən dünyaya səs salacaq. Göründüyü kimi artıq ilkin işlərə başlanılıb. Su mənbələri istifadəyə yararlı vəziyyətə gətirilir. Ərazidə geoloji kəşfiyyat işləri aparılmaqla yanaşı düşmən tərəfindən dağıdılan termal bulaqların mənbələrinə yaxın ərazilərdə də fasiləsiz qazma işləri həyata keçirilir. Sağlamlıq turizmi üçün əvəzolunmaz mühitə malik Kəlbəcərdə yuxarı istisu, aşağı istisu, Keçdək, Qarasu, Tutxun, Mozçay, Qoturlusu kimi müalicəvi təsirə malik mineral su yataqları mövcuddur. Görülən işlər sayəsində bu termal sular yenidən dünya bazarlarına satışa çıxarılacaq və ölkə iqtisadiyyatına töhfə verəcək. Xaliq Qurbanlı, Ədiqə Mustafayeva, Fuad Quliyev, Lalə Məmmədova, ASTV Xəbər.